Salam dəyərli şagirdlər və eyni zamanda müdavimlər. Bugünkü mövzumuz həmcins üzvlərdir. Testdə bilirik ki, qəbula, buraxılışa müxtəlif suallar həmcins üzvlərdən düşür. Vaxt itirmədən birbaşa mövzunun izahına keçə bilərik. Sizdən tək istədiyim səbirli olub izaha qulaq asmaq və oradakı xırdalıqlara fikir verməkdir. Gəlin başlayaq. İlk olaraq bizə lazım olan məqam nədir? Həmcins üzv nə deməkdir? Həmcins üzv iki və daha çox cümlə üzvünün eyni suala cavab verməsi və eyni cümlə üzvü olması yolu ilə yaranır. Yəni, buradan belə bir məsələ çıxır. Bir şeyin həmcins üzvü olması üçün bizim iki dənə şərtimiz var. Yəni, birinci məqam burasındadır ki, iki söz eyni cümlə üzvü olmalıdır və həmin iki və daha çox söz eyni suala cavab verməlidir. Yəni, təməl olaraq yadda saxlayaq. Həmcins üzv bir cümlədə bir neçə sözün bir-birinin həmcinsliyi məsələsini bizə nəzərdə tutur. Və həmin o bir neçə sözümüz eyni cümlə üzvü olarsa, məsələn, tutaq ki, 3 söz var burada, üçü də eyni cümlə üzvüdür və eyni suala cavab verirsə, yəni bu üçünün də sualı eynidirsə, artıq bu 3 söz bizim üçün həmcins üzv hesab olunacaq. Məsələn, cümlələrə fikir verək. Cümlədə deyir ki, mən və sən bu şəhərin qalibləriyik cümləsində. Qaliblərik kim? Mən mübtədadır. Başqa kim? Sən. İki mübtədamız var. Hər ikisi kim sualına cavab verir. Deməli, burada mən və sən avtomatik olaraq həmcins üzvdür. İkinci cümləmizə fikir verək. Uşaqlar bugündən gözəl və əyləncəli istifadə etdilər. İstifadə etdilər necə? Gözəl, eyni suala cavab verdi. Başqa necə? Əyləncəli. Həm də ki, hər ikisi də zərflikdir, tərzi hərəkət zərflidir. Ona görə də bunlar da bizim üçün həmcins üzv hesab olunacaq. Yəni, həmcins üzvün təməl şərti budur. Və bu şərti yadda saxlayanda bir çox sual nöqtəsindən çıxmaq olar. Sadəcə burada çətin məqam nədir? Söz birləşmələri. Çünki söz birləşmələrində aslı və əsas tərəf məsələsi olur. İndi o məsələlərə birazdan toxunacağıq. Gəlin, başqa məqama baxaq. Bəs bu həmcins üzvlər arasında nə işlənir? Yəni, biz hardan bilək, hansı durğu işarəsini qoyacaq? Əsasən vergül işlənir, durğu işarəsi olaraq iki həmcins üzv arasında. Bir də tabesizlik bağlayıcıları işlənir. Tabesi bağlayıcılarda hansılardır? Məsələn, vədi, ilədir, sonra ya da, həm-həmdə və s. Bunları işlədə bilərik. Gəlin, bir neçə cümləyə fikir verək. Cümlə deyir ki, biz dərs oxuyanda və yazı yazanda özümüzü alim hesab edirik. Bizim şagirdlərin rutinidir. Və hesab edirik kim, biz. Nə zaman, alim hesab edirik kim, biz. Nə zaman dərs oxuyanda, bax, zaman zərflidir. Başqa nə zaman? Yazı yazanda. İki dənə zaman zərfliyim var. Hər ikisi feili bağlama tərkibidir. Deməli, bu ikisi bir-biri ilə həmcins üzvdür. Yəni, yadda saxla, həmcins üzv olması üçün hökmən deyil, bir dənə söz olsun. Söz birləşməsi də, yəni feili və ismi birləşmələr də bir-biri ilə həmcins ola bilərlər. Müdir çalışqan və bacarıqlı işçiləri önə çəkirdi. Önə çəkirdi kim? Müdir. Kimi? İşçiləri. Hansı işçiləri? Çalışqan, bir dənə təyin. Başqa hansı? Bacarıqlı, bu da iki dənə təyin. İki təyinimiz həm eyni cümlə üzvüdür, həm də eyni suala cavab verirlər deyə biz bunları avtomatik olaraq həmcins üzv deyə bilərik. Başqa hansı məsələlərə fikir verməliyik? İndi həmcins üzvün təməl şərtini biləndən sonra bizim ən çox fikir verməli olduğumuz şeylər nələrdir? Bəzi şeylər var ki, onlar həmcins üzv hesab edilmir. Və onlar nələrdir? 1. Xitablar. Bir cümlədə eyni suala cavab verən iki və daha çox xitab varsa, yəni çağırış bildirən sözlər varsa, həmcins üzv hesab eləmirsən. Məsələn, xanımlar və cənablar. Xoş gördük. Cümləsində eyni suala cavab verən sözlərimiz xanımlar və cənablardır. Şagird də gedir imtahana, görməliyim, eyni suala cavab verən söz götürdüm həmcins üzv deyir, amma yanılır. Çünki, bəli, bunlar eyni suala cavab versələr də bizim bayaqki şərtlərimizin birini ödəmirlər. Biz bilirik ki, xitab cümlə üzvü hesab edilmir. Yəni, xitaba sən cümlə üzvü deyə bilməzsən. Və cümlə üzvü hesab olunmadığı üçün də xanım və cənab eyni suala cavab versə də həmcins üzv götürülmür. Aralarında həmcinslik var. Həmcinslik var deyə bilərəm. Amma həmcins cümlə üzvü deyə bilmərəm. Yəni həmcins üzv deyə bilmərəm bunu. Sonra ikinci məqam nədir? Söz birləşmələrinin, yəni ismi və feili birləşmələrin asılı tərəfləri. Biz bilirik ki, söz birləşməsinin sonuncu tərəfi əsas tərəfdir.
Yerdə qalan o tərəf hamısı aslı tərəf hesab olunur. O aslı tərəflərdə də birdən daha çox söz eyni suala cavab verərsə, həmcins üzv hesab edilmir. Məsələn, Fatimə və Həlimə dərs oxuyanda Aysu onları çağırdı. Çağırdı kim Aysu? Nə zaman çağırdı? Fatimə və Həlimə dərs oxuyanda. Bu bir yerdə zaman zərfli idi. Bunun əsas tərəfi hansıdır? Sonuncu sözümüz. Yəni söz birləşməsinin sonuncu sözü oxuyanda sözü. Aslı tərəflər hansıdır? Bu tərəf yerdə qalan bu üç söz. Və burada nəyə fikir verməlisən? Aslı tərəflərdə həmcinslik varsa üzv demirsən. Yəni bunlar da həmcins üzv hesab edilməyəcək. Məsələn, Fatimə və Həlimə burada həmcins üzv deyirlər. Çünki söz birləşməsinin aslı tərəfidir. Müstəqil cümlə üzvü götürülmürlər. Həm də məntiqən baxsaq görərsiniz ki, bir cümlə üzvü götürmüşəm. Axı onun həmcins üzv olması üçün orada ən azı iki cümlə üzvü olmalıydı. Bu belə. Mənim, sənin və onun düşüncəsi çox yaxşıdır. Burada da mənim, sənin, onun sözləri həmcins üzv deyil. Çünki düşüncəsi sözü, söz birləşməsi yaradır. Bir yerdə bir mübtəda götürülür bunlar. Və söz birləşməsinin aslı tərəfi olduqları üçün bunları da mən həmcins üzv hesab eləmirəm. Daha sonra, bura kimi bildik. Yenə də şagirdlərin gözündən qaçan başqa bir məqam olur. Ara sözlər. Baxın, ara sözlər keçmişdi sizinlə. Ara sözlərin tərkibi də həmcinslik varsa, həmcins üzv götürmürsən onları. Eyni suala cavab verən sözlər olsa belə. Məsələn, mənim Vakifin fikrincə onlar gec gələcəklər. Burada mənim Vakifin fikrincə fikrin mənbəyini bildirən ara sözdür. Vergülü ilə işlənib. Burada mən Vakif eyni suala cavab versə belə, yenə həmcins üzv götürməyəcəksən. Çünki o ara sözdür, ara sözlərdir. Axı cümlə üzv hesab edilmir. Bizdə həm xitab, həm ara sözlər, cümlə üzv götürülmür. Bir də son olaraq, əlavələr həmcins üzv hesab edilməyəcəklər. Çünki əlavə müstəqil bir söz deyil. Məsələn, Əli sinif nümayəndəmiz özü də dərsə gecikmişdir. Burada sinif nümayəndəmiz başqa bir şəxs deyil. Onsuz da sinif nümayəndəmiz deyəndə Əlini nəzərdə tuturam. Yəni, eyni bir şeydən danışdığı üçün bu bir yerdə bir cümlə üzvü götürülür əlavə olaraq. Və ona görə də yadda saxlayın, cümlədə həm tire görsən, əlavə görsən, həmcins üzvü götürməyəcəksən onu. Həm də ki, tire qoyulur. Axı, biz demişdik, həmcins üzvlərdə tire qoyulmur. Ya vergül qoyacaqsan, ya da tabesizlik bağlayıcılarından istifadə edəcəksən. Bu belə. Ona görə yadda saxlayaq. Bu 4 maddəni əzbərləsəz, həmcins üzvlərin belini qırmış olacaqsınız. Çünki bu 4 maddə testlərdə bizi çaşdıran maddələrdir. Daha sonra, amma mən imtahanda görsəm ki, söz birləşməsinin aslı tərəfi yox, əsas tərəfi həmcinsdir. Məsələn, mənim kitabım və dəf qələmim çantamdadır cümləsində. Mənim kitabım bir söz birləşməsidir. Bir də mənim qələmim olmalıdır, mənim ixtisara düşür el olanda. Yadda saxlayaq. Burada kitabım və qələmimə fikir verin. Kitabım sözü söz birləşməsinin aslı tərəfidir. Əsas söz birləşməsinin son tərəfi olduğu üçün əsas tərəfdir. Və əsas tərəf olanda da, bu da onunla eyni suala cavab verirsə, əsas tərəflər həmcinsdirsə, bu həmcins üzv götürəcəksən. Niyə fəlsəfəsi budur ki, bunlar ayrı-ayrı cümlə üzvü götürülür. Çantamdadır nə? Mənim kitabım, bir cümlə üzvü budur. Başqa nə? Qələmim. İkinci cümlə üzvü budur. Əsas tərəflər həmcins olanda cümlə üzvlər də ayrı-ayrı götürülür. İki cümlə üzvü yaranır. Amma aslı tərəf olsaydı o, bir cümlə üzvü götürəcəkdim. Sonra uşaqlar dərslərini oxuyanda və çalışanda sevinirdilər. Burada da fikir verməli olduğu şey nədir? Uşaqlar sevinirdilər. Nə zaman dərslərini oxuyanda bir cümlə üzvüdür, çox çalışanda da digər cümlə üzvümüzdür. Söz birləşməsidir, feili birləşmədir. Amma əsas tərəflər eyni suala cavab verirlər. Ona görə həmcins üzv götürəcəksən. Bunun ən rahat yolu da budur ki, gör, əgər şəkilçidədirsə həmcinslik, yəni məsələn, oxuyanda və çalışanda hər ikisinin anda şəkilçisi var. O zaman şəkilçini gördüyün zaman, deməli, biz bilirik ki, bu feili bağlama şəkilçisidir və əsas tərəfdə işlənir. O zaman sən bunu həmcins üzv götürə bilərsən. Yəni, qısa olaraq belə yadda saxlayaq. Söz birləşmələrinin asas tərəfində görsən, həmcins üzv deyil. Amma söz birləşməsinin asas tərəfində sən onu görsən, onu həmcins üzv götürəcəksən. Daha sonra, bir də həmcins xəbərlərimiz var, şagirdlər. Burada çaşdırıcı məqamlar var xəbərlərdə. Xəbər bilir ki, cümlə üzvüdür də. Yadda saxlayaq, əgər bir cümlədə iki xəbər varsa və o iki xəbərimiz ayrı-ayrı mübtədalara aiddirsə, onlar həmcins üzv hesab edilmir. Çünki onların həmcins üzv olması üçün bir mübtədaya aid olmaları lazımdır. Gəlin cümlələrə fikir verək. Məsələn, mən dərs oxuyurdum, o oxumurdu. Gəlin xəbərlərin şəxslərini tapaq. Oxuyurdum kim? Mən. Oxumurdu kim? O. Burada hər xəbər ayrı mübtədanı izah elədiyi üçün həmcins deyil.
O zaman həmzisi olacaq ki, bir mübtədanı izah eləsin. Məsələn, ikinci cümləyə fikir verək. Mən dərs oxumurdum, oxumağı sevmirdim. Oxumurdum kim? Mən. Sevmirdim kim? Yenə də mən. Hər ikisi bir mübtəda aid olanda, bəli, bu xəbərlərimiz, yəni bununla bu həmcins üzvdür. Belə də yadda saxlaya bilərsiniz bunu. Bu xəbərlərə aid suallar testdə dəhşətli şəkildə çox düşür. Əgər bu qaydanı siz həll etsəz, başa düşsəz, artıq sizin bu saat düşən testlərdən onların qarşısını uduzma şansınız yoxdur. Gəlin bu nümunəyə baxaq, xəbərlərə aiddir. Bizim evimiz gözəldir, qışda isti olur, yayda soyuq. Təbii ki, olur burada, ixtisar olur, bunu yadda saxlayaq. Gözəldir nə? Bizim evimiz. Bu xəbər bunu izah elədi. İsti olur nə? Yenə bizim evimiz. Bu xəbər də bizim evimizi izah elədi. Soyuq olur nə? Yenə də bizim evimiz. Hə, 3 xəbərim var. Üçü də bir mübtədanı izah edir. Bu zaman bu xəbərlər nə olur? Həmcins üzv olacaq. Vəsə, çünki bunlar hamısı bir mübtədanı izah edən xəbərlər götürüləcək. Hə, isti olur, başqa şey desəydi, məsələn, soyuducu isti olur, misal üçün. O zaman bəli, isti olur, həmcins üzv hesab olunmayacaq. Çünki ayrı mübtədanı izah eləmiş olacaqdır. Bundan sonra bir də son olaraq həmcins və qeyri-həmcins təyinlərə fikir vermək lazımdır həmcins üzv mövzusunda. Çünki testdə düşən məqamlardan biridir. Onu da necə həll edəcəksiniz? Əslində, ən asan məsələlərdən biridir. Yadda saxlayaq. Bəzən olur ki, 2 və daha çox təyin yanaşı gəlir. Onlar əgər ikisi də bir dənə sözü izah eləsələr, o zaman həmcins təyinlər. Məsələn, böyük və izdihamlı şəhərdə böyük sözü də şəhər sözünü izah eləyir, izdihamlı sözü də şəhər sözünü izah edir. Bu birinci şərtdir. Yəni, hər ikisi bir mübtədanı izah elədi. İkinci şərtimiz nədir? Aralarında nəsə işlənməlidir. Ya bağlayıcı, tabiəsizlik bağlayıcıları, ya da vergül işlənməlidir. Yəni, görsən ki, iki təyin bir-birinin yanındadır. Aralarında bağlayıcı və yaxud da vergül var. İkisi də bir söz izah edir. O olur həmcins təyin. Amma görsən ki, yox, 2 dənə təyin var bir-birinin yanında. Amma onlar biri digərini izah edir və aralarında da heç də işlənməyib. O zaman olur o qeyri-həmcins təyin. Məsələn, yaşıl yaylıqlı qız gəlmişdi. Qız. Necə qız? Yaylıqlı qız. Necə yaylıqlı, yaşıl yaylıqlı? Görəm ki, burada yaylıqlı sözü qızı izah edir. Amma yaşıl sözü yaylığın tərzini izah, formasını izah edir. Yəni, bu təyin izah edir. Yəni, təyinin qarşısına gəldiyi üçün bu qeyri-həmcins təyin götürüləcək. Yəni, sən buna deyəcəksən, qeyri-həmcins təyin. Qara çantalı olanda da qara sözü, çanta sözünü izah elədiyi üçün bu təyin o birisi təyini izah edir. Aralarında da heç nə işlənməyib deyə bu da olacaq sənin üçün qeyri-həmcins təyindən. Bu qədər sadədir bu mövzu. İndi isə biz burada həmcins üzvlərin təməl şərtlərini keçdikdən sonra şəkilçi ixtisarına baxaq. Bəzən olur ki, həmcins üzvlərdə bəzi şəkilçilər ixtisar olunur. Yəni, bir neçə söz həmcins olur. Amma yorucu olmasın deyə cümlə şəkilçilər ixtisara verilir. Bu ixtisarları biz deyirik ellipsis. Və görək ixtisarları necə tapmaq olur. Yadda saxlayaq, əgər həmcins üzvdə şəkilçilər ixtisar olunubsa, sonuncu həmcins üzvdəki şəkilçiyə baxaraq əvvəlkiləri tapa bilərik. Məsələn, uşaqlar danışır, gülür və ağlayırdılar cümləsində. Eyni suala cavab verən sözlərimiz danışır, gülür, bir də ağlayırdılar sözləridir. İndi fikir verək. Bu ikisində olmayan, amma sonuncusunda olan şəkilçilər hansılardır? D, idinin ixtisarı və lar şəkilçisi. Deməli, bunlarda da d-lar olmalıydı. Uşaqlar danışırdılar, gülürdülər və ağlayırdılar. Səndən soruşsan ki, hansı şəkilçilər ixtisar olunub? Deyəcəksən d ilə lar. Bu d da zaman şəkilçisi sonra gəldiyi üçün idinin ixtisarıdır. Bunu yadda saxla. Yəni, zaman şəkilçisi deyil o. İdinin ixtisarı götürəcəksən. Çünki zaman şəkilçiləri ixtisar olunub bilmirlər. Sonra, alimlər, qocalar və yaşlılara sözüm var. İndi özünüz bir baxın cümləmizə. Lər var, burada lər var. Amma burada olan, orada olmayan hansıdır? A. Yəni, yönlük halın şəkilçisi. Deməli, burada hansı şəkilçi ixtisar olunub? Yönlük halın şəkilçisi ixtisar olunub. Yəni, bu da testdə sizə düşərsə, ixtisar olunan şəkilçilərin növünü tapın. Belə rahatlıqla bunu tapa bilərsiniz. Amma yadda saxla. Feilin şəkillərinin şəkilçiləri, yəni vacib, lazım, xəbər, şər şəkilçiləri, zaman şəkilçiləri, inkar şəkilçisi ma,
Sonra təsriflənməyən formaların şəkilləri, o da hansıdır? Məsələn, feili istifadələr, feili bağlama. Məsələn, maq şəklisini götür. Bunlar ixtisar oluna bilmir. Yəni sən heç vaxt görməyəcəksən ki, həmdüz üzvlərdə bunlar ixtisar olunsun. Yəni belə bir məqam yoxdur. İndi həmdüz üzvlər bitəndən sonra biz gəlirik həmdüz üzvlərdə ümumiləşdirici sözlərə. Bu nə deməkdir? Ümumiləşdirici sözlərimiz. Yadda saxlayaq ki, bəzən həmdüz üzvlərin hamısını ümumiləşdirən sözlər işlənir cümlədə. Yəni 3 dənə həmdüz üzvüm var, bir dənə də söz işlədirəm, bu üçünü də özündə birləşdirir həmin sözüm. Məsələn, deyirəm ki, cümləmizə fikir verək. Hamı, qocalar, gənclər, işçilər iclasa gəlmişdir. Həmdüz üzvlərin burada qocalar, gənclər, bir də işçilər sözüdür. Çünki eyni suala cavab verir və eyni mahiyyət daşıyırlar, eyni cümlə üzvdürlər. Hə, mən burada hansı sözü deyəndə bu üçünü də başa düşəcəm, hamı sözünü deyəndə. Yəni, hamı deyəndə həm qoca, həm gənc, həm də işçi başa düşülür. Hə, belə sözlərə biz deyirik ümumiləşdirici söz, yadda saxla. Ümumiləşdirici söz nədir? Həmdüz üzvləri ümumiləşdirən söz. Vəssalam. Məsələn, gəlin ikinci cümlədə harada işlənib? Həmdüz üzvlərdən sonra işlənib. İndi burada məqam nədir? Əgər ümumiləşdirici sözüm həmdüzlərdən əvvəl işlənərsə, ondan sonra qoşa nöqtə qoyuram. Amma ümumiləşdirici sözüm həmdüz üzvlərdən sonra işlənərsə, ondan əvvəl tire işarəsindən istifadə edəcəm. Defis yox ha, tire işarəsindən istifadə edəcəm. Bu qoşa nöqtə tire məsələsini yadda saxla. İnanın mənə, testdə həddindən artıq çox düşür, qəbulda qarşınıza çıxa bilər, buraxılışda qarşınıza çıxa bilər. Ona görə bu məqama fikir vermək çox vacibdir. İndi bəzən də olur. Bunun daha qəliz bir versiyası. O da nədir? Cümləni birinci oxuyaq. Hamı, məsələn, qocalar, gənclər, işçilər iclasa gəlmişdilər. Yenə dediyim kimi, qoca, gənc və işçi mənim həmdüz üzvümdür. Hamı da onları ümumiləşdirən sözdür. Bəzən olur ki, bu həmdüz üzvlərlə ümumiləşdirici söz arasında bir köməkçi nitq hissəsi işlənir. Məsələn, burada məsələn sözü işlətmişəm. Yekunlaşdırıcı söz də deyilir bunlara. Bu zaman durğu işarələri necə qoyulacaq? Mən bu qoşa nöqtəni həmdüz üzvlərdən əvvəl qoyacam. Bu yekunlaşdırıcı sözlə, yəni köməkçi nitq hissəsinin ümumiləşdirici söz arasında vergül qoyacam. Yadda saxlayaq, sadəcə nə elədik? Bir vergül əlavə elədik. Hə, birdən həmdüz üzvünə ümumiləşdirici söz həmdüz üzvdən sonra gələrsə, araya bir sözlə sözü girir, bir sözlə sözü. Bu zaman da tirem həmdüz üzvlərin sərhədində qalacaq. Mən sadəcə bu ümumiləşdirici sözlə bir sözlə arasına vergül qoyacam. Yəni belə yadda saxla. Burada olanda əvvəldə gələndə ardıcılıqla mən vergüllə qoşa nöqtədən istifadə edəcəm. Sonda gələndə isə tirədən, ondan sonra vergüldən istifadə edəcəm. Yəni, bir də testdə sizə düşsə ki, həmdüz üzvlərə aid durğu işarələri hansılardır? Bax, bunlardır. Bax, bunlar. Amma ümumiləşdirici sözün durğu işarəsi hansıdır? Budur. Bəs bu vergül nəyin durğu işarəsidir? Bu, məsələn sözünün durğu işarəsidir. Məsələn, cümlədə işin axı özündən əvvəl vergül qoyulur, onun durğu işarəsidir. Burada da bu vergül bir sözlə köməkçi nitq hissəsinin durğu işarəsidir. Yəni, ümumiləşdirici sözün durğu işarəsi bu vergüllə, bu vergül hesab edilmir. Bunları yadda saxlayaq. Belə, həmdüz üzvlərə aid demək olar ki, başqa bir məqam qalmadı. Sizə lazım olan təməl izahlar bunlardır. Bunları siz təkmilləşdirin. Bir də məsləhətim odur ki, izaha qulaq asandan sonra gedin kifayət qədər test işləyin. Test çox işləsəz, bunları siz necə deyərlər, ruhunuza yeridə bilərsiniz. Videonu bəyənməyi, kanala abunə olmağı yaddan çıxarmayın. Digər videolarda izləyərək mövzunun davamını şahid ola bilərsiniz. Növbəti çəkilişlərdə görüşənədir. Sana çok kızmış olsam da ara beni lütfen.